Əziz tamaşaçılar, həmən vaxt işləməyən kamera, hansı ki bax məndən sağda Hüseyin bəy deyir ki, o kameralar işləməyibdi, işlək vəziyyətdə olmayıbdı. Düz indi bilmirəm işləyir ya işləmir, amma həmən vaxt o kameralar işləsəydi, ən azı, yəni belə deyək, suyun rəsimi aparmasını qeyd edə bilərdi. O kameralar işləməyib deyə heç bir görüntü yoxdur. Beş durba deyilən ərazi. Görürsünüz, orada beş durba. Orada kamera da var. Həmən gün o kamera işləy olubdu. Hüseyin bəyin dediyi kamera o kameradır ki, o kamera işləyibdi və o kamera suyu göstərib, eyni zamanda İmamverdilər kəndini göstərir həmən kamera. Amma Hüseyin bəy deyir ki, üç gün onun yaddaşı var idi. Yaddaşın geri qaytarmaq, qaytarmamaq mümkündürmü bilmirəm, bunu mütəxəssislər deyə bilər. Amma həmən kamera işlək vəziyyətdə olubdur. Yəni, Vasif, deyirsən ki, əgər vaxtında o kamera görüntüsü verilsəydi, orada bir şeyləri tapmaq... Bəli, bəli, tapmaq mümkün olardı. O kamera suyun içərisini görsədir. Həmən vaxtı verilsəzdi, görsənəcəkdi. Buradan düşdüyü də görsənəcəkdi ki, yəni bu istiqamətdə düşüb və yaxud da ki, düz keçibsə o kanalın için oradan çəkir, görsədir birbaşa. Çox maraqlıdır ki, həmən günü heç bir kameranın işləməməsi sizə deyilibdi. Bəli, deyilib. Bax, belə olduğu kimi də işləyirdi. Həmən günü də işləyirdi. Bax, bu olduğu kimi. Bu şuluzu mən bağlamışam. Suyun istiqaməti su tərəfindən gəlində düzünə getməlidir. Su bərniyə dönsün ki, su düzünə keçməlidir. Ud kanalı da bütün özümüz gəzmişik, düz axıra qədər də yer qalmayıb. Heç nə yoxdur.